Dünən yığdım maşallah oğluna ki, da bəsdir də. Məni azlığa qoy. Camaat ki, məni elə bir ki, ələ salırlar da belə. Dedi, kim ələ salır? Dedim, Arduşdu, Samveldi. Qaydın ma deyəsən ki, Arduşdu, Samveldi sənin yaşı silinmiş gözü yeyir. Yerinə də kələm suyu sürtür ki, gözün ağrımasın. Bu məsələ də birinci dəfə idi eşidirdim. Deyir, yox, hələ eləyəcəm. Çox fıştırınqa belə dublajlarım olacaq. Yox, deyir, sən əştürüt eləməyəm, şər çəkən döyüləm. Sonra məni ələ salır. Qayıdı ki, gedək bir araq alım iç. Sonra da dedi ki, özü yaxşı varsan, başı da təzə zoopark açılıb. İstəsən, sənə də gətirərəm onu, ürəyin istəyən həm yerlərindən eyni qəfəsdə qala bilərsən. Deyir, mən də çəkib YouTube maşallah oğlu dublajda paylaşaram. Bax, belə bir söz deyirəm, ha. Paşı, bu həştürüt elədilər də deməkdir. Həştürüt elədilər, yarı dağıtdılar da, la. Gəcədə, hə, səyləmək, gəl. Oğurluqla. İlk dəfə 16 yaşımda tutulmuşam. Ondan sonra da elə bir şey 18 yaşımda tutulmuşam. Hər ikisi töyük oğurluq üstündə. Qonşun çolpaları var idi. Hərdən bir neçəsini tutub aparmışam. Amma bu dəfə dünən gecə kafedə bir çubuş içmişdim. Babat dəmləşmişəm. Gəlib qonşum həyətdən maşının şüşəsinə mobil telefonumu yazmışam. O da oradan nömrəni götürüb mənə zəng vurub. Mən də ona söylemişəm ki, mən niyə narahat edirsən. Gəlib vurub qapıda mənə əştürüt edir.